çıxdıq. Bu oyuna start verir əsrmaçılar. Rəngkaran şəhər stadionunda görüşə Latviya futbolçular başlayırlar. Qayda pozulub Aliyyə Vəliyevaya qarşı. İləri doğru tümə. Nigar Cəlilini zərbə indirə bilər. Nigar Cəlilini rəqibini keçir. Qapıya doğru zərbə. Hesab açılır. Aysun Əliyeva. Oyunda hesab açır əsrmaçılar. Erkən gol vurdu. Şaşvili, Nigar Cəlilli zərbə dəyildi. Sevinç Cəfərzadə növbəti tümə qapı qaçdı. Zərbə və top dirəyin yanından keçir. Aliyyə Vəliyeva. Vəliyeva irəliyə doğru tümə. Nigar Cəlilli topa çata bilər. Nigar Cəlilli və oyun bu epizodda 11 metrli cərimə zərbəsi təyin edilir. Penalti. Nigar Cəlilliyə qarşı. Sevinç Cəfərzadə topa yaxınlaşır. Sevinç Cəfərzadə və gol! 2-0. Hesab artıq 2-0'dır. Əliyeva irəliyə doğru tümə. Aliyyə Vəliyeva topladı. Aliyyə rəqibini keçir. Aliyyə Vəliyeva zərbə indirir bir olar. Qapı qarşı itirmə. Zərbə və Maria İbrahimova. Fedotova top itirdi. Sevinç Cəfərzadə irəliyir. İrəliyə doğru itirmə. Aliyyə Vəliyeva zərbə indirir bir olar. Vəliyeva zərbə və gol! 3-0. Sevinç Cəfərzadə məhsuldan ötürmə etdi və Aliyyə Vəliyeva topu Latviya komandasının qapısından keçirir. Dangazi. Maya. Maya Dangazi'den güzel hareketler. Dangazi süratlidir. Maya Dangazi zərbə indirmək olar. Maya Dangazi zərbə və qap çalınır. Növbəti zərbə indirmək lazımdır. Bu dəfə də zərbə indirilir və top qapıdadır. 4-0. Süsən Mənzimova hesabı 4-0'a çatdırır. Təbii ki bu qolda Maya Dangazi'nin əməyi olduqca böyüdür. Belə əsrmaçılar, Venera Kahriç oyunun final fitini səsləndirir. Lənkəran şəhər stadionunda futbolçularımız Latviya komandasını 4-0 hesabı ilə məğlub edir ilk yoldaşlıq görüşündə.